Her birini selamlıyorum hörmetli izleyiciler. Bu video izahımızda Güven Neşriyat 2021. yıl yeni neşir 1. 2. gruplar rasyonel kesirler test A varyantı 1'den 50'ye kadar olan sualların izahını vereceğim. Başlayalım 1. sualle izahımıza. En beraber çoldukta ifadenin kıymetini hesaplayın. 4 üstü en yani 4 en'in yerini gelin biz 3 yazalım. 4'ün kubu plus 3'ün kubu minus 2'nin kubu. 4'ün kubu 64 plus 27 minus 8. 64 plus 27 91. 91'den 8 çıxanda 83. Bir doğru cevap oldu. Y bende. İkinci suala bakalım. En beraber çoldukta ifadenin kıymetini hesaplayın. 2'nin kvadratı üstüne gelerek 3'ün kvadratı üstüne gelerek 4'ün kvadratı. 4 plus 9 plus 16 beraber de 29. 2 doğru cevabı oldu. C ben. Devam edelim. 3. sual. A beraber çoğalarsa ifadenin kıymetini hesaplayın. Demek ki 3'ün üstü 7 bölünsün. 3'ün üstü 4 bölünsün 3 beraber. 3'ün üstü 7'nin 3'ün üstü 4'e bölündü. Esaslar eyni. Demek biz kuvvetler çıkmalıyız. 3'ün kubu bu kalır. Bölünsün 3 beraber. 3'ün üstü 3. 3'ün üstü 1 demektir. 3'ten 1 çıkandı. 3'ün kuvveti beraber 9. 3 doğru cevabı oldu. D bende. Dördüncü sual, ifadənin qiymətini hesablayın. Deməli, neyini? 8'in kvadratı 8, 2'nin kubu deməkdir və onun üstü 2. Bölünsün 4, 2'nin kvadratı üstü 5. Vurulsun 2'nin üstü 6 bərabər. 2'nin üstü 6, bölünsün 2'nin üstü 10, vurulsun 2'nin üstü 6 bərabər. Deməli, 2'nin üstü 6, 2'nin üstü 10'a bölsə, bu belə edəcək. 2'nin üstü 6 minus 10, plus 6 bərabər. 2'nin kvadratı da bərabərdir 4. Doğru cevabı oldu. A ben. Deməli, əsaslar eyni olduqda bölmə zamanı qüvvətlər çıxılır. Vurma zamanı toplandığı üçün bu şəkildə yazmış olduq. 5-ci sual. Sual 5. 2'nin üstü 10 bölünsün 2'nin üstü 4. Vurulsun 2'nin kvadratı minus 2'nin üstü 7. Bərabər. 2'nin üstü 10 minus 4 plus 2. Bu neçə verir? 6 minus 2'nin üstü 7. Deməli 6 2'nin üstü 8 minus 2'nin üstü 7. 2'nin üstü 8 deməli 5 6 2 256 deməkdir. Minus 2'nin üstü yox belə yazıb bu şəkildə. Bu 2 üstü cavabları 2 üstü verdiyinə görə 2 üstü 7-ni ortak vurub kimi çıxarsaq 2 minus 1 bərabərdir 2 üstü 7. Çünki bu bizə 1 verir. Doğru cavab oldu 5 D bəndi. 6-cı sual ifadəni sadələşdirin. Sual 6. Mənfi A üstü 9, mənfi A'nın üstü 9. Vurulsun, mənfi A'nın üstü 6. Vurulsun, mənfi A'nın üstü, mənfi 10. Bərabər. Şimdi mən neyinəyəcəm? Mənfi A'nın üstü 9 olduğu için mi qalsın? Mənfidir, mənfi A üstü 9. Mənfi A üstü 6 da mənfi deməkdir. Mənfi A üstü 6. Vurulsun, mənfi A'nın üstü 6. Baxın, bunlar ikisi mənfi deyil. Mənfini mənfiyə vuranda müsbət edir. Ona göre yazarak 9'u deməli plus 6 bölünsün. Mənfi A'nın üstü müsbət 10. Mənfinin qüvvəti cüt olduğuna göre müsbətdir. A'nın üstü 15 bölünsün. A'nın üstü 10 bərabər. A'nın üstü 5 kalmış oldu. 6 doğru cevabı oldu. A bəndi. 7-ci sual. Sual 7. 2 üstü K plus 2 üstü K. Yəni 2 vurulsun. 2 üstü K bölünsün. 2 bərabərdir. 2'nin üstü 8. Buradan alırıq ki, K beraber oldu 8. K'nı tapın. 7 doğru cevabı oldu. D bende. 8-ci sual. Sual 8. 8'in kubu. Yani 8 2'nin kubudur. 10 da üstü 3. 2'nin kubu üstü 3. 2'nin üstü 9 vurulsun. 27'nin kvadratı. 27 3'ün kubudur. 3 de 2'ye vuranda 3'ün üstü 6. Bölünsün. 9'un kubu 3'ün üstü 3. 3'ün kvadratı kubu. 3'ün üstü 6. Vurulsun 16 2'nin üstü deməli 2'nin üstü 4 demek 4 defa 2'nin 8 bak çıxdıq o da beraber 2 doğru cevabı oldu 8 C bende 9'uncu sual sual 9 2 üstü 6 vurak 3 üstü 4 2'nin üstü 6 vurulsun 3'ün üstü 4 bölünsün 4'ün kubu yani 2'nin kvadratı 2'nin üstü 6 vurulsun 3'ün kvadratı vurak 2'nin kvadratı 2 üstü 6'lar getdi. Bu da kaldı. 3'ün kvadratı 9 bölək 4. Doğru cevabı oldu. 9 A bende. 10-cu sual. İfadənin qiymətini hesablayın. 3 üstü mənfi 9. 3 üstü mənfi 6. 3 üstü bax belə yaza bilərəm. Hər birini. 3'ün üstü mənfi 9. Üstə gələk mənfi 6. Çıxaq mənfi 12. Bərabərdir. İndi necə yazacağım?
3'ün üstü mənfi 9, mənfi 6, mənfi 15 düzdür. Üstüne gəlirəm 12. O da beraber 3'ün üstü mənfi 3. 3'ün üstü mənfi 3 ise 1 bölü 27 demek. Doğru cevab oldu 10 C bəndi. Davam edək 11. sual. Davam edək növbəti 11. sualımız. İfadənin qiymətini hesablayın. 6 üstü n'i 3 üstü n vurak 2 üstü n şəklində yazsaq. 3'ün üstü n plus 1 vurulsun 2'nin üstü n minus 1 beraber. 3'ün üstü bölmə əməli olduğuna göre qüvvətlər çıxılacaq. Minus n minus 1 vurulsun 2'nin üstü n minus n plus 1. Bu şəkildə çünkü çıxma var. Müsbət mənfi n'lər ixtisar geçsə 3'ün üstü mənfi 1 məxrəcdə 3 yaza bilərik. Və burada qalsın 1, 2. 2 bölünsün 3. 2 bölünsün 3 isə 0 tam dövrdə 6 deməkdir. Yəni 9'da 6 doğru cavab oldu. 11 B bəndi. 12 aşağıdakilərdən hansı bir həddidir? Bir həddi yadda saxlayın ki, heç vaxt bax, məxrəcə düşə bilməz. Çünki A üstü mənfi 2, B kvadrat bölü A kvadratda məxrəcə dəyişən iştirak edə bilməz. Ona görə doğru cavab oldu. 12 E bəndi. Bir həddi soruşur. Məxrəcə dəyişən iştirak eləməsin. Bax, bunda A kubu var. A üstü mənfi 3 var. B üstü mənfi 2, B üstü mənfi 6, X üstü mənfi 3. Bunların hər bir məxrəcə yazıldığına görə, ümumiyyətlə bir hədli o zaman, belə deyim, məxrəc söhbəti etməsək belə, o zaman bir hədli olar ki, onun qüvvəti natural ədədlər olsun. Mənfi 3 natural ədəd deyil, axı, tam ədəddir. Baxın, qüvvətinə müsbət 2, müsbət 2 natural ədəddir. Ona görə doğru cavab kimi götürürük. 13-yə bəndi. 14. Bir hədli deyildir. Yəni, görün bunun... Baxın, bunun artıq 2 həddi var. Görürsünüzmü? 8 və mənfi 3. Ona görə biz buna 2 həddi deyəcəyik. O bir həddi deyildir. 15. Neçəsi bir həddidir? Bir həddi, bax, 1 budur bir həddi. 2-ci, 3-cü. Bu olmaz. Çünki bu vuraq C-nin üstü mənfi 1 deməkdir. Natural deyil. Burada natural ədəd yoxdur. 2-nin üstü mənfi 1 də 1 bölü 2 deməkdir. Bəli, bir həddidir. 4-dü. 15 doğru cavabı oldu. D bəndi. 16-cı sual. Neçəsi bir həddidir? 5 üstü mənfi 1 var. Olmaz. 1, 2, olmaz. Məxrəcə dəyişən var. Olmaz. Natural deyil. Və 2 üstü mənfi 1 bölü 2 deməkdir. 3-ü. 16 doğru cavabı oldu. C bəndi. 17. Bir həddini standart şəkildə yazın. 0,10-da 5, 2-də 1 deməkdir. 2-də 1. Vuraq 2-sin kvadratı. Vuraq 2 üstü 4. Vuraq 2-nin kvadratı. Vuraq 2 üstü 7. Vuraq 2 bərabər. Baxın, bunlar bir-birini apardı. 4-ü 2-yə böləndə 2 qaldı. Vurulsun. 2-sin üstü 9. 2-nin üstü 7, 9. 2-nin üstü 5. Çünki 4 və 1-i toplasaq 5 edər. Var mı cavab? Var. 17 doğru cavab olur. A bəndi. 18-ci sual. Bir həddini standart şəkildə gətirin və əmsalını tapın. 32 vurulsun. 0-da 5-in kvadratı 0-da 5, 2-də 1 deməkdir. Kvadratı 4-də 1. Vurulsun x kvadratı, vuraq y-nin üstü, 3 dəfə 2-nin 6, 8, deməli, 8 x kvadratı, y üstü 6, əmsalını soruşursa 8, doğru cavab oldu, 18 B bəndi. Sual 19-a baxaq indi, 19-cu sual, ifadəni standart şəkildə gətirin və dərəcəsini müəyyən edin. 3 x kvadratı, y vurulsun, 2 x üstü 4 vurulsun, y-nin kubu, bərabər, 6 x üstü 6 vuraq, y üstü 4, indi. Dərəcəsi olacaqdır. 6 üstə gələk 4 bərabər 10. Dərəcələr toplayacaq. 19 doğru cavabı oldu. C bəndi. 20. Hansı bir hədlin qüvvəti ən böyükdür? 12 plus 3, 14. 15. Düzdür 12 plus 3. 1 plus 7, 8. 10. 8 plus 3, 10. Ən böyük oldu D variantı. 15. 20 doğru cavabı oldu. D bəndi. 21-ci sual. Bir hədlini standart şəkildə gətirin. 2-nin üstü 4 vurulsun, 2-nin üstü 8 vurulsun, 2-nin üstü 12. Vuraq 3, 2, 4 bərabər. 16-nı 3-ə vuranda 48, 2-nin üstü 12, 2-nin üstü 12. Deməli, əmsal 48-dir, plus. Qüvvəti də 12 plus 12, 24. Bu da bərabərdir, 72. 21 doğru cavabı oldu, C bəndi. Sual edim ki, bir hədlin kvadratı şəklində göstərmək olar. 36-dırsa, əgər mən bunu yaza bilərəm ki, 6 x-in kvadratı y-in, bax belə, kvadratı şəklində. Bu belə. Sonra, yəni bunu göstərmək olar. 30, a üstü 6, b üstü 8. Kök altında 30, a üstü 6,
A'nın kubu B'nin üstü 4'ün kvadratı. Bu da mümkündür. Bəli. Bu yox, natural deyil. 4-cüyə baxaq. Yəni qüvvətə baxıb x üstü mənfi 2 var. Natural deyil. Kök altında 18 m kvadratının kvadratı bəli mümkündür. Və 60 burada a üstü 5 var. Mən bunun kvadrat şəklini göstərə bilmərəm. 3 sənəsi. Doğru cavab oldu. 22 C bəndi. 23-cü sual. Bir hədlinin kvadratı şəklində göstərmək olar. 9-da 4, 3-də 2, A üstü 4, B-nin kvadratının kvadratı. Bəli, mümkündür. Mənfi 25-də 1 olmaz, mənfi ədədin kvadratı. Yəni, istənilən mənfi ədəd müsbət də olsa, mənfi də olsa, təbii ki, kvadratı müsbətdir. 16-da 9 olacaq, 4-də 3, A kvadratı, B-nin kubunun kvadratı. Mümkündür. Mənfi 9, X üstü 4, yəni qüvvəti natural deyil, ümumiyyətlə bir hədli deyil. 25x kvadratda 5x'in mötəzə kvadrat deməkdir. 3-ü 23 doğru cavabı oldu. C bəndi. Davam edək. Növbəti 24-cü sualımıza baxaq. Çox hədli standart şəkildə gətirin və x kvadrat əmsalını tapın. Gətirək. X kvadratı plus 2x vurulsun. 6x minus 7 vurub atmalıyıq. Bərabərdir. 6x kubu minus 7x kvadratı plus 12x kvadratı minus 14x bərabərdir. Burada 6x kubu plus 5x kvadratı minus 14x şəkildə. İndi x kvadratının əmsalını soruşursa x kvadratının əmsalı müsbət 5 oldu. Baxın. Doğru cavabı oldu. 24 D bəndi. 25. Çox hədlini standart şəklə gətirəcək və x kvadratının əmsalını tapmaq lazımdır. X kvadratı plus 3x vurulsun 2x minus 4 bərabərdir. Burada qaldı necə? 2x'in kubu minus 4x kvadratı plus 6x kvadratı minus 12x. Bərabərdir. Deməli necə yazıram indi? 2x'in kubu plus 2x'in kvadratı minus 12x. X kvadratın əmsalı oldu. Müsbət 2, 25 doğru cavabı oldu. D bəndi. 26-cı sual. B-nin hansı qiymətində çox hədlinin standart şəklində yazışındakı x-in əmsalı 0-ə bərabər olar? X-in əmsalı 0-ə bərabər olarsa, gəlin bunu açaq. X plus B. Bərabər x-in kvadratı plus b-x plus 3x plus 3b. Baxın, b plus 3 sıfıra bərabər olacaqsa, b bərabər olacaq mənfi 3. 26 doğru cavabı oldu. A bəndi. Sual 27-yə baxaq. Sual 27. B-nin hansı qiymətində çox hədlinin standart şəklinin yazışında x kvadratı və x-in əmsalları bərabər olar. Gəlin, indi bunu açaq. Açsaq, x kvadratı minus 2 plus 3 vurulsun, 2 plus 2b bərabərdir. Deməli, x-in kubu plus 2b x-in kvadratı minus x-in kvadratı minus 2b x plus 3x plus 6b. Deyək indi, x kvadratının əmsalı, x kvadratının əmsalı 2b minus 1-dir, bərabər deyil, x-in əmsalı. X-in əmsalı da mənfi 2b plus 3-dür. İndi bir tərəfə keçirsək 4b bərabərdir 4, b bərabərdir 1. 27 doğru cavabı oldu. Y bəndi. Sual 28. Sual 28. Bu çox hədlər bir-birinə bərabərdirlərsə, baxın 3x kvadratı üstə gələk bx bərabərdir. Əgər ax kvadratı minus 2x verilibsə, deməli onda a plus b cəmini tapmaq üçün demək bunların əmsalları da bərabər. A 3-ə bərabər olacaq. B mənfi 2-yə. A üstə gələk B cəmini soruşursa, 3 üstə gələk mənfi 2 bərabərdir. Müsbət 1. Doğru cavabı oldu. 28. B bəndi. 29. Yenə PX plus 2X veribsə, diqqətlə baxın. Baxın, burada 5X kubunun əmsalı 5-dirsə, burada 5 olmalı. Deməli, A bərabərdir 5. 2BX düzdür. C-yə baxın. C neçə oldu? 7 oldu. C bərabərdir 7. İndi buradan 2B bərabərdir. Mənfi 2-yə. Mənfi 2. B-də bərabər mənfi 1. Cəmləsək 12, 12-dən 1 çıxanda 11. 29 doğru cavabı oldu. D bəndi. Çox hədlinin dərəcəsi göstər deyəndə dərəcəsi ən böyük olan göstərir. 7. Doğru cavabı oldu. 30. A bəndi. Dərəcəsini tapın. Ən böyük neçədə 8. Doğru cavabı oldu. 31. D bəndi. 32. Çox hədlinin sərbəst hədlini tapın. Sərbəst hədlini dəyişən iştirak etməsin. 2. Doğru cavabı oldu. 32 B bəndi. 33. İfadəsi eynilik olarsa A çox hədlisini tapın.
Ben buradan A'nın tapası olsam A bərabərdir. 6x kvadratı bir düz x'i çıxaram. 2x kvadratını. Düzdür. O da bərabər. 6'dan 2 çıxanda 4x kvadratı bir düz x'i. Doğru cevab oldu. 33 D bəndi. 34. Yenə ifadə eynilikdirsə, mən burada A'nı tapmaq üçün 6x kvadratı minus x kvadratı y'in üzerine gelirim. 3x kvadratı. 9x kvadratı minus x kvadratı y. 34 doğru cevap oldu. D bendi. 35. sual. Çoxhədini standart şəkildə çevirin ve dərəcəsini tapın. Çevirək ve dərəcəsini tapaq. Deməli, x'in üstü 5 vurub açıram birbaşa. X'in üstü 5. Üstə gələk x'in üst kubu plus x'in kvadratı. Dərəcəsi neçə olur? 5. Doğru cavab oldu. 35 D bəndi. 36 yenə. Baxın, standart şəkildə çevirmə və dərəcəsini tapmaqdayız. Ən böyüyünə baxırız. X kvadratı x kubu. X kvadratını x'in kubuna vuranda x'in üstü 5 edir. Deməli, bunun olacaq dərəcəsi 5. 36 doğru cavab oldu. C bəndi. 37 hansı doğrudur? A kvadrat minus B kvadrat doğru cevabı oldu. Bax, B bəndi. Müxtəsər vurma düsturları ilə. 38. 38. X plus Y 12, X minus Y 3 olarsa, X kvadrat minus Y kvadratı fərqini soruşursa, müxtəsər vurma düsturuna göre X minus Y, X plus Y şəklində yaza bilərik. Fərqləri 3'dür. Hasilləri 12. 3 dəfə 12'nin 36. Doğru cevabı oldu. 38. B bəndi. 39 eynilə bu ifadə kimidir. Deməli x kvadratı minus y kvadratı bərabər x minus y, x plus y şəklində yaza bilərik. Onda biz x kvadratı minus y kvadratını yerinə yazıram. 25 bərabərdir. X minus y vurulsun x plus y neçə olur? 10. Buradan x minus y bərabərdir. 2 tam onda 5 almış oluruq. Doğru cavab oldu. 39 D bəndi. 40-cı sual yenə müxtəsər vurma düsturlarının köməyi ilə 47 minus 20, 47 plus 20 bölünsün. 38 minus 29, 38 plus 29 yazmış oluruq. Bərabər. 47'den 20 çıxsaq 27 vurulsun 67 bölünsün. 38'den 29 çıxsaq 7 yoxsa 9 daha doğrusu vurulsun 67. O da bərabər 27'nin 9'a bölsək 3. 40 doğru cevabı oldu. D bəndi. 41-ci sual. Sual 41. 46 minus 36. Müxtəsər vurma düsturuna göre 46 minus 36 10 vuraq. 46 plus bunu belə yazıram. Baxın. 46 minus 36. 46 plus 36 kimi. 10 vurulsun. 70, 82. Bölünsün 40. Minus. Mən də bunu 40'da deməli. 2'de 1 için mələçi yazım. Burada kaldı 4. 82'nin 2'ye ixtisar aparsam 2'de 41 minus 1 42'ye bölsem 20. Doğru cevabı oldu. 41 B bəndi. 42'ci sual. 2x kubu düşmüyübdü ama buraya yazıram. 42. 2x plus 3y mötəzindən kvadrat sadeləşdirin. Yani bunu açmaq soruşur da. 4x kvadratı üstə gələk. 12xy plus 9y kvadrat. Doğru cevap burada y variantı olacaq. Y. Bu ifadə. 43-cü sual. İfadəni sadeləşdirin. Deməli, x plus y'in mərtəzə kvadratı. Gəlin birbaşa açaq. Birincinin kvadratı üstə gələk. Birinci ilə ikincinin hasilini kimisli. Üstə gələk y'in kvadratı. Minus 2xy minus y'in kvadratı. Müsbət mənfi 2x ilə y'lər. Müsbət mənfi y kvadratlar getdi. Qaldı x kvadrata doğru cavab oldu. 43 A bəndi. 44. İndi A üstə gələk B'nin kvadratı 25'dir. Düzdür. A plus B cəmini soruşur. A üstə gələk B cəmini biz hər hansı bir x desək. Gəl bunun hər tərəfin kvadratı yüksəldək. A üstə gələk B'nin mötəzə kvadratı bərabər x kvadrat. Açaq. Buradan x kvadratı bərabər A kvadrat plus B kvadrat plus 2AB. Verilənlər məlum. A kvadrat plus B kvadrat 25. AB də ki 2 vurak 12 24. Bərabər 49. Axı mən x'in qiymətini tapmaq lazım. X bərabər
Köç altında 49 beraber 7. Doğru cevap oldu 44 B bəndi. 45-ci sual. Sual 45. Yenə A plus B'ni veribdir. Deməli A plus B beraber 7. Gəlin bunun hər tərəfini kvadrata yüksəldək. A kvadratı plus 2AB plus B kvadratı beraber 49. A kvadratı plus B kvadratı 33'dür. 33 plus 2AB beraber 49. Buradan 2AB beraber 16. AB beraber 8. Doğru cevab oldu. 45 C bəndi. 46-cı sual. Yenə x plus y veribdir 7. X kvadratı plus y kvadratı cəmini soruşur. X plus y kvadratı beraber 7'nin kvadratı. X kvadrat plus 3xy plus y'nin kvadratı beraber 49. Artık x kvadratı plus y kvadratının olduğu için misafirin beraber 49 minus 2xy. 49 minus 2xy daha 2 defa 11'in 22'dir. Öyle değil mi? Beraberdi 27. Doğru cevabı oldu. 46 C bendi. Daha doğrusu D bendi. 47. Fadan sadeleştirin. Birincinin kvadratı minus. Birinci ile ikincinin hasinin iki misli. Plus ikincinin kvadratı. Var mı bu cevap? Var. Doğru cevabı oldu. A bende. 48. Sadeleştirin. A minus B, A plus A kvadratı minus B kvadratı kimle bakabiliriz? İstəsəniz aça da bilər. Gəlin istəsəniz açaq. A kvadratı plus 2A üstə gələk 1. Minus A kvadratı plus 2A minus 1. Müsbət mənfi 2 kvadratı müsbət mənfi 1'lər getdi. Bərabər 4A. Doğru cevabı oldu. 48 D bəndi. 49. Yenə ifadəni sadələşdirin. Baxaq. Artıq son 2 sualımız qalıb. Vurub atsam 4 vurulsun A kvadratı minus 4AB üstə gələk 4B'nin kvadratı. Minus, minus. 4, 16 daha doğrusu. B'nin kvadratı. Üstə gələk. 8 dəfə 2'nin 16 AB plus 4A kvadratı. Gəlin açıram mötərizən indi. 4A kvadratı minus 16 AB plus 16 B kvadratı minus 16 B kvadratı minus. Daha doğrusu, bu da bir mənfi var. Aha, minus 16 AB minus 4A kvadratı. Bərabərdir. Mənfi 32 AB. Mənfi, mənfi. Mənfi 32 AB 49 doğru cevabı oldu. D bəndi. 50-ci sual. Sual 50. Son sualımızdır. A kvadratı plus B kvadratını tapın. Deməli, A minus B əgər bizə 2 veribsə, gəlin hər tərəfə kvadratı yüksəldək. A kvadratı minus 2 AB plus B kvadrat bərabərdir 4. Düzdür. İndi baxaq, burada bizdə nəyə tapmaq tələb olunacaq. A kvadratı plus B kvadratını soruşur. Düzdür. Buradan A kvadratı üstə gələk B kvadrat bərabərdir 4 plus 2AB. 4 üstə gələk 2AB. 2 dəfə 3-ün 6. Bərabərdir 10. Elə bizdən bu cəmi soruşurdu. Tapmış olduq 10. Doğru cavab oldu 50 B bəndi. Bu qədər. Diqqətinizə görə sağ olun. Növbəti videolarımda bütün testlərim bu şəkildə. İnşallah ki, izahı gələcək.